Başqa Mehriban Əliyeva. Ağzını alan Yekaterina. Qəhbə, şalava bilər. Bu qəhbədir. Buna xanım deyən evindəki də qəhbədir. Qəhbə ancaq qəhbə demək lazımdır. Mehriban Əliyeva qəhbədsə buna qəhbə demək lazımdır. Bu ikinci bir adı yoxdur. Dəli olaram mən. TikTokda mənə nə qədər izləyicim vardı, hamısını itirdim. Qandon yığını, götünü çatmır ancaq kibir cinayət edirsiniz mənə qarşı. Götünü çatmır ancaq bilər, şərəfsiz əməllərlə məşğulsuz. Qandon yığını, qandon. Mehriban Əliyeva, gəl. Va, Mehriban daşlan. O qədər manyaqdır ki, belə şeylərdən kayf alır Mehriban. Ay, gör nə qədər arsızdır ki bunlar. Belə videolar çəkirəm, artıq bunlar, bu da normal gəlir ya bunlara. Neyini vay Mehriban Əliyeva? Başqa ideyalar fikirləşəcəm, başqa ideyalar. Mehriban Əliyeva, sən üçün başqa ideyalar fikirləşəcəm. Anan coruna soxum, anan aydan coruna soxum. O dəli qızın Leylanın ağzından soxum, Mehriban Əliyeva. O cicdullah narkoman qızın Arzon ağzına verim. Qəhbə yığını, nə vaxta kim bilə mənə qarşı kibir cinayət eləyəsə, göt yığını göt. TikTokdan keçmişsiniz indi şeyə, Facebooka, Instagrama mənə qarşı kibir cinayət eləməyə. Göt oğlu göt. İlham Əliyev, sən çurban keysən İlham Əliyev. Əsas mənimki Mehriban deyə, Mehriban. Mehriban, bax qolunu da qırmışam. Göt qızının qolunu da şey eləmişəm bu şey. Qolunu da qırmışam ki, bir də daha TikTokumu bağlamasınlar. Qancıq.